Zaqatala rayonunun Muğanlı kəndində yararsız vəziyyətə düşən məktəb binasının əvəzində yenisi tikilir. Nəhayət, Muğanlı kəndinin məktəbliləri də müasir standartlara cavab verən yeni təhsil ocağında oxuyacaqlar. 1985-ci ildən istismara verilən təhsilə yararsız məktəb binası artıq tarixə qovuşur. Söhbət Zaqatala rayonunun Muğanlı kənd tam orta məktəbindən gedir. Köhnə məktəb binasının əvəzinə yenisi tikilir. Artıq kənd şagirdləri şəraitsiz yox, müasir standartlara cavab verən yeni məktəbdə təhsil alacaq. Buna ən çox sevinən isə valideynlərdir. Bütün kənd cəmatı yığıncaqlarda, keçirilən iclaslarda hər daim təklif edirik ki, yeni məktəb tikilsin və yaxud da məktəbimiz əsas təmir olsun. Şükür olsun, bugünə məktəbimiz yenidən tikilməyə başladı. Bu ilin əvvəlindən inşasına başlanılan Oruc Rəsulov adına Muğanlı kənd tam orta məktəbi 432 şagird yerlikdir. 3 mərtəbədən 29 sinif otağından ibarət məktəbdə 37 müəllim şagirdlərin təlim tərbiyəsi ilə məşğul olacaq. Hazırda tikinti işləri plan üzrə davam edir. Məktəbin ümumi sahəsi 4300 kvadrat metr, tikinti sahəsi 2300. Hal-hazırda beton işləri qutalıb, hörd işləri qutalıb, kosmetik işlərdə bir 60-70% ucu hazırdır. Nəzərdə tutulan vaxtı biz təhvil verərik. Təhsil ocağı ən müasir avadanlıqlarla təchiz olunacaq. Şəki Zaqatala Regional Təhsil İdarəsindən ATV xəbərə bildirildi ki, yeni tədris ilində bölgədə qəzalı vəziyyətdə olan 4 məktəb binasının sökülərək yenidən tikilməsi planlaşdırılır. 90-dan çox təhsil müəssisəsi isə təmir ediləcək. Hacı Ömər İsayev, Səidə Tayazqızı, İlkin Mirzəyev, Səmaya Quliyeva, ATV xəbər, Zaqatala.